Beləcə gecəmiz davam edir, əziz dostlar. Və Turan Bank, axı onlar bizim tərəfdaşlarımızdır. Turan Bankdan bir yenilik var, onu da diqqətinizə çatdırım. Müştərilərin rahatlığına və zamanına böyük diqqətlə yanaşan Turan Bank, bank əməliyyatlarını həyata keçirmək üçün zaman məhdudiyyətini aradan qaldırır. Tezliklə, Mərkəzi Univermağın yaxınlığında yerləşən Yasamal filialında bank əməliyyatları fasiləsiz həyata keçiriləcək. Və bu nə deməkdir? İşdən icazə alaraq, yollardakı tıxaclarla mübarizə aparıb, nəhayət filiala çatmaq, çətinliklə avtomobili park etmək üçün yer tapmaq, sonra növbədə dayanmaq, bütün bunlara ehtiyac yoxdur, əziz dostlar. Çünki həftənin bütün günləri, hətta istirahət və bayram günləri də 24 saat fasiləsiz işləyən filial xidmətinizdədir. Bundan daha rahat nə təklif ola bilər? Bizi düşündüyünüz üçün dərin təşəkkür. Turan Bank bizimlə etibarlıdır. Turan Bank, Azərbaycanın zəngin tarixi olan bankı təqdim edir. Sahibkarlığa dəstək olan kredit məhsulları. Müxtəlif istəklərinizi reallığa çevirən kredit məhsulları. Ən müasir texnoloji yenilikləri özündə birləşdirən internet banki xidməti. Yüksək gəlirli əmanət məhsulları. Xərclərinizi gəlirə çevirən kəşbək xidmətli plastik bank kartları. Sərfəli və sürətli ölkə daxili və xarici pul köçürmələri. Turan Bank bizimlə etibarlıdır. Alqışlarımız Turan Bank üçün. Beləliklə, əziz dostlar, baxın, bu 18 ildə bu səhnədə neçə-neçə qəhrəman gəldi, keçdi, nə qədər yeniliklər oldu. Amma 18 ildir ki, bu qəhrəman dəyişmir. Onunla heç bir aparıcı içimən qarışıq rəqabət apara bilmərik. O, bu şəhərdənin sanki bir embleminə çevrilib. Maladis. Və mən... mən bu kulistən çıxmayacaq. Çünki Silkuş sataşır adama. Mən səhnəni digər kulistən tərk edirəm. Yeni verirəm Silkuş Çölçəmənliyə. Salaməleyküm, hər vaxtınız xeyr olsun, gələn əyəkləriniz var olsun, əl çalan əlləriniz var olsun, belə gözəl toy məclislərindən cəmi subaylara qismət olsun. Səşkət da bəyərə gedmişsən, ya amin nəyəm? Ver görməyə, bir tuş! Salamlayıram bütün gələn qonaqların hamısını salamlayıram. Deyəsən, təzə qılların yet çalan var. Səndən sonra danışarıq. Xanımlar və cənablar, bildiyiniz kimi həmişə görüşünüzə duzlu məzələ əhvalatlarından gəlirəm. Büyündə əli boş gəlməmişəm. Amma gəlin belə eləyək. İndi ilk qonağımızı təqdim edeyim. Onunla sözümüzü, söhbətimizi eləyək. Onu yola salandan sonra başlayarıq. Bir tuş. Deməli, qonağımız kimdir? Çox sevilən, populyar bir müğənnidir. Ham tərəfdən çox sevilir. Adını mən deyəcəm, familiyasını siz deyəsiniz. Adı Mətanət. Ay. Əsədova, Əsədova. Mətanət Əsədova. Əylən kimi tez dur. Yoxsa zalda adam qalmayacaq. Hoş gəlirsən. Az nə tupu-tupu eləyirsən. Qorxma, gözümüzdə yoxdur. Mənim gözümdə yoxdur. Səni demirəm. Və kimi deyirsən? Adə gözlərə bax. Kimi konkret de görüm, kimi deyirsən? Aşkım, gözlərə bax. Bax, baba, ulduzlar. Şov biznesdir. Bunların gözü bilsən necə çatladı. Niyə, niyə? Nə olur? Nə olacaq? Mən çünki mənim dünya boyda sənətim var. Mənim oxumağım mənim bədbəxtçiliyimdir. Oxumadan atıb. Mənim oxumağım, mənim səsim ancaq mənə
bədbəxtçilik gətirir. Az oxumadan qutar oxumaqla da. Bacarmıram. Allah Taala məni belə yaradıb da. Mən neyim? Azərbaycan mədəniyyətində iki şəxs var. Və öz çiyinlərində aparır bu mədəniyyəti, bu incə sənəti. Kişilərdə manafdır, qadınlarda da mətanət əsərdir. Bu reallıqdır, bunu Google da deyir. Mən bezmişəm bunların paxıllığından, qardaş, mən bezmişəm. Deməli, mən fikir vermişəm, əgər şou-biznesdəkilərin əhvalı, keyfi köhdüsə, deməli, sənin başına nəsə bir pis iş gəlib ki, onlar sevinirlər. Yox, əgər tərsinədirsə, yəni qanları qaradırsa, deməli, sənin həyatında gözəl bir hadisə baş verib. Ya təzə klip çəkdiribsən, ya da ki, Moskvada yevrey toy tutursan. Bacın sənə qurban. Hansı bacın? Bacın sənə qurban olsun belə. Elə lazım deyil, elə belə. Sənin ayaqlar bu yıl suyunu içir. Sən, bax burada gəziləsi bir insansın. Sən nə danışırsın, ay qardaş, nə danışırsın? Mən də elə bunu demək istəyirəm da. Mən də elə bunu demək istəyirəm. Əl çəkmirlər ki məndən. Düşün, yaxamdan düşün. Deməli, mən sənə bir söz deyim, sualım var sənə. Bilirəm, bunu hamı verib sənə o sualı, bezdiriblər sənə. Amma mən də deyəcəm, rast mənə qardaş dedinsə, bu sözləri sənə özündən eşitmək istəyir. Buyur. Bax, o YouTube-da bir video var idi. Ki, işmək məsələsi, zadinəm, o, sən Allah, o nə məsələ, sən canım. Ay, bezmişəm, mən bezmişəm. Onu bu səviyyəyə çatdıran mənim düşmənlərimdir. Burada, mən burada bir söz demək istəyirəm, qardaşım, imkan var da, bunu da deyib gedirəm. Bunu deyib gedirəm, daha mən evdən bayra çıxmayacaq. Balacalar danışar, böyüklər danışılar, böyüklər. Balacalar yazar, böyüklər yazılar. Balacalar əkər, böyüklər əkilər. Başa düşürsən? Tüpürüm sənin qəzəlinə. sən ezanı keçmirsən, evcəyi. Yox, bunlar məsəldir. Lakin biçin nədir? Məsəldir. Qoy danışsınlar, qoy nə deyirlər desinlər, amma mənim dünya boyda sənətim var. Onu bildiyə görürük, sənətini də görürük. Sən denən görüm, o video nə məsələ idi axı? Video nə məsələ olacaq? Qoy deyim də. Deməli, nədir mən, ay sizə qurban olum, bacımız sizin ayağınızın altında ölçün, amma çox tapdalamayın. nədir mən? Zakuska saraq çəbilirim. O sözü də çıxardan, o qurtum-qurtum, matişki kimi içənlər var, bir qurtum içindən üstündən duzluq qıyar, bir banka qatıq yar, qoyu yandırmasın işlərini. İçimiz yansın sizi, içimiz yansın, daha öldüm sizə cavab verməkdən. Abalam, matişkilər kişisiz, gəlin oturaq dübədüb içək də, görə kim yıxılır? Mətanət yıxılır, yoxsa siz yıxılırsınız? Bezdi və da, əl çəkildi, mənim sənətimlə maraqlanın. Mənim dünyam balaca olar, mənim evim balaca olar, amma mənim attığım addımlar çox zəngindir. Bəli. Çox zəngindir. Bəli, bəli. Bu bacın sənə deyir, ay qardaş. İndi onlara fürsət düşmüşkən, burdan nə demək istəyirsən? Söyəcəm. Çıxarsan bir kəlmə sözümə